Gece yanaşmış buluyor. Ondan sonra bunu kalkıyor, yoklama yok. Güven. Hiçbir sebep yok. Hansı ki mektepler pul verir, onlar yoklama aparılmıyor. Hiçbir yoklama da aparılmıyor. Sen sana aidiyet yok mesela şişe falan aparılmıyor. Siyazan şəhər 6 sayılı məktəb liseyinin bir qrup əməkdaşı Təhsil Nazirliyi önünə toplaşaraq etirazlarını bildiriblər. Onlar məktəbin direktoru Yeganə Əliyeva haqqında tədbir görülməsini tələb ediblər. Şikayətçilər iddia edirlər ki, Yeganə Əliyeva məktəbi korrupsiya bataqlığına çevirib. Dəfələrlə lazımi qurumlara şikayət etmələrinə baxmayaraq direktor haqqında heç bir tədbir görülmədiyini deyən şikayətçilər iddia edirlər ki, direktor onlardan rüşvət tələb edir və onları təhqir edir. Mən olmuşam Yeganə Əliyeva, 6 sayılı Siyazan şəhər məktəbi liseyinə əlaqədar. Orada korrupsiya, qanunsuzluq baş alıb gedir. Dövlət əmlakı mənfəəti küllü miqdarda mənimsəmələr var. Uşaqlar soğuqdan da onun qaz pulundandır. Partalar pulla satılır. Hər şey pulundandır. Müəllimlərə, siniflərə. Kompüterlər, dövlətin bizim uşaqlar üçün ayırdığı kompüterləri pulla satırlar, orada açıq-aşkar. Yəni kim satır? Açıq-aşkar, Yeganə Əliyeva. Təhsil şöbəsinin ikinci dərəcəli mühasibi var orada Nübar xanım. Rəfail Hacıyev məktəblərdən hal-hazırda komissiya gəlib gedəndən sonra bizə, daxili nəzarət şöbəsində, Aydın Rəhimov. Gələndən sonra elan edir məktəblərə ki, pulumuz çox çıxıb məktəblərə 1000 manatdan. Kənd məktəbləri, hal-hazırda Siyazan şəhərində 5 nömrəli məktəbdə də həmin yoxlama gedib təqdir olunub oran direktori qadın olmağına baxmayaraq. O da məcburiyyət qarşısında Vahid Məmmədov, 65-70 neçə yaşında bunlar qocalar, bunlardan nə gözləmək olar, ancaq rüşvət qolluğuna məşğulda, pul tələb edirlər məktəblərdən. Müəllimlərdən bu kollektiv bezi batır. Təxminən nə qədər vəsait tələb edirlər sizdən? Nə qədər vəsait aylıq olaraq, illik olaraq? Fond pulu adı altında, bizdə faktlar var, sübutlar var, fond pulu altında 50 manat. Hamısında var. Şagirdlərdən nə qədər? Şagirdlərdən indi müəllimlərdən tələb eləyir. O müəllimlər müəllim də şagirdlərdən müəllim məcburdur. Elə müəllimlər var ki, öz cibindən verir o pulu, məcburdur yığmır uşaqlardan. Bəs verməyəcəyiniz təqdirə nə ilə hədələnirsiniz? Verməyəcəyiniz təqdirə təqdirlərə məruz qalır. Təhsil təhsilatı alınır. Şura çağırır, təqdir eləyir. Heç məktəbin problemləri barəsində danışılmır orada. Ancaq pul kim vermirsə, işdən çıxardır qanunsuz yerə, işdən çıxardırlar qanunsuz olaraq. Dəfələrlə məhkəmələrə, prokurorluğa, baş prokurorluğa. Mən şəxsən özüm prezident aparatında qəbulda da olmuşam bu işlə bağlı. Məhərrəm müəllim adlı Fərəh Əliyevanın qəbulunda. Qardaş, mətbuatam da. Pres kartım yəni görürsünüz, mətbuatım da çəkmək istəyir. Siz zəhmət olsun, söndürün. Niyə söndürün? Sonra çəkərsiz, problem yox. Çəkərsən, biz söndürün. Sumaliyyə, rəqam. Vətənin səhvidir, gedin kimə deyirsiniz, deyir. Heç kimdən qorxmuram, çəkinmirəm. Həqiqətən də o sözləri öz əksini baxır burada ki. 3 aydır. Ha, biz sentyabr ayından, iyun ayından da müraciət etmişəm. Artıq sentyabr ayının 15-dən burada daha qədəri yoxdur ərzənin. Bəs Təhsil Nazirinə müraciət etdinizmi? Təhsil Nazirinə müraciətdən sonra sizə nə cavab verildi? Bir müsbət dəyişikliyi oldu mu? Bizə sadəcə olaraq onlara şiddətli töhmətlə cəzalandırıblar. Günlük də dövlət əmlakı, müəllimə dərs götürsünüzdə xəbəri yoxdur, biletlərə çıxardıq hani. Biletin, qanunsuz biletinlər gəlib Aydın Rəhmov o faktları götürüb aparıb 4 yeşik faktla sağlıq şeyin qəbəyəm. 4 yeşik. Müəllimə. Heç bir tədbir yoxsa, sadəcə işlətli tədbir. Bununla biz razı deyilik. 20 ili müəllimiyəm, təsirincə sənət müəllimiyəm. Müxtəlif məktəblərdə işləmişəm. 5 aydır, 4 aydır orada əvəzətçi müəllim kimi gəlmişəm. Direktorun xahişinə ki, ehtiyac var təsirincə sənət müəllimiyəm. Böyük summativ, kiçik summativ, tövbə qiymətləndirmə, jurnallar yazmışam. 4 aydan sonra Aydın Rəhimov gəlib yoxlamanı araşdırmadan sonra görmüşəm ki, mənim əmrim saxtaymış. Saxta əmrlə məni işə götürür. 4 ayda, 5 ayda dəstəyirəm. Bütün məktəb bilirdə necə dəstəyirəm, tərtibatı, sərgiləri, ayrı bir kanalın gətirir. Çünki işlər eləmişəm, uşaqların sərgiləri. İndi görürəm ki, sadəcə ayın üstü də zavuç göndərdi ki, siz bu məktəbdə dəstəyə bilməzsiniz. Halbuki mən 4 aylıq maaşım verilmir özünə. 700 manat pul bir istədi, 1000 dollar bir pul istədi. Pullarım da batıb onda, maaşım da batıb, maaşımı da alamıram. Özüm də çıxardı batıb, saxta sənədlə götürüb. Bir də araşdırıb ki, heç mən riski işçi də yazılmıyorlar. Halbuki mən 20 ilin müəllimiyəm. Necəmi də çıxardı? 4 aydır, fakt mən orada əvəzətçi müəllimsiz gəlmişəm. Özüm Yenikət məktəbində əsas müəlliməm. Amma əvəzətçi kimi mən ora çağırdım. Əvvəlcə 2-4 aydır dəstəyirəm, yanvarın içindən məni
açıb qapını ki, sən bu sinifdə dərs gəlməsən. Nə var, yoxlama gəlir. Bir saxtacılıqlar üzrə. Səbəbsiz yerə frontal yoxlama bilmirdi. Yoxlama gələn vaxtdan sonra bildim ki, özüm araşdırma aparım. Gördüm ki, mənim 550 man satmayıb Vəfalı Hacıyev vurur. Qeyri-qanuni işçi götürür, 4 ay 5 ay işlətir, maaşını da vermir. Özünə deyir ki, çıx bu məktəbdən. Bir komissiyadan sonra küllü miqdarda ziyana düşmüşük, pul yığırlar məktəblərdən. Nədən sonra? Komissiyadan sonra, bu Aydın Vəhimov gələndən sonra daxili nəzarət. Bizim məlumatımız var ki, küllü miqdarda pul alıblar bunlardan. Deyir ki, bizdə pulumuz küllü miqdarda xərcə düşmüşük, məktəblərə tas qoyublar. Siz neçə ildir orada müəllim kimi çalışırsınız? Mənim yoldaşım müəllim işləyir orada, mənim iki danışalım təhsil alır 9 ildir fəaliyyət qılar bunu. Yəni 9 il ərzində... 1-2 illik fəaliyyətini yoxlayırlar ha. Qalan fəaliyyətini yoxlasalar, orada vaxtın pis şeylər var ha. Dinləsinlər. İkinci dəfədir mən burada qəbuldayam. Eyni sözlərlə, eyni ifadələrlə bizi ona salırlar. Heç bir təsiri də yoxdur, heç bir nəticəsi də yoxdur. Biz artıq direktorla işləmək istəmirik. Biz açıq-aşkar imtina edirik. Təqdir edir bunları. Siz içəri daxil, siz içəri dəvət edən kim idi? Adı soyadı sizə. Təqdim eləmədi sizə. Özümün heç bir təhsili yoxdur, ali təhsili ya. Yəni məktəbə qədər Daşkolni deyir, belə deyir də, onun rəng tarıb bu. Psixologiya, pedagogika, belə bir şeylərlə, saxta sənədlə gəlib işləyir orada, məktəb direktor işləyir, saxta diplom, güya Naxçıvanın hazırlı müzikar yerlərində adını zorlarıb, güya, güya, heç Naxçıvan tanımır bu adam. İndi tələb, bu adam bizim əlifbağımızla konkret 3-4 cəmrə şey yazamıyor. Bir kəlmə, bu direktorla biz işləmək istəmək. Əsas tələbiniz? Əsas tələbimiz o ki, biz onunla... Direktorun adı soyadı hansı məktəb? Nə təşkilatıyam? Siyazər şəhəri, məktəb lisi. Bəs şikayətlərinizə baxılmayacaq təqdirdə nə etmək istəyirsiniz? Nə etmək istəyirsiniz? Hara lazımdır gedəcək? Çünki bu qədər... Neçə ildir məktəb lisi? 9 ildir. Onun təmin bir-iki ifadəsi Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.